körpələrin dostudur deyirlər. Amma körpələrə əmzik verilməsi heç də bir mənalı qarşılanmır. Həm həkimlərin, həm də valideynlərin əmzik mövzusunda fərqli fikirləri daim toqquşur. Avstriya İnstitutu Təbii Tədqiqat Fondunun alimlərinin fikrincə, əmziklər uşaqlara imkan verir ki, onlar öz nəbzini nəzarətdə saxlasın. Qəfil uşaq ölümü sindromu zamanı körpə nəfəsi dayandıqda və ya təzyiqi kəskin düşdükdə yuxudan oyana bilmir. Ağzında əmzik olan uşaqlar isə daha tez oyanır və bu sindromdan tez qurtula bilirlər. Alimlər belə düşünürlər ki, əmzikli uşaqlar nə qədər dərin yatsalar belə, özlərini təhlükəsiz hiss etdiklərindən oyanma refleksləri də güclü olur. Əmziksiz yatan körpələr isə dərin yuxuya getməklə birlikdə demək olar ki, tamamilə gücsüzləşir və öz-özünü oyandırma qabiliyyətini itirir. Ancaq əmzikdən istifadənin mənfi xüsusiyyətləri də var. Əmziklərin verilməsi onların damaq sisteminin dəyişikliyinə səbəb olur. Çeynəmə əzəlləri zəif olmasın, sonra uşaqlar bu çeynəmə vərdişlərinin ləngiməsinə səbəb olur. Bundan başqa körpələrin qidalanması üçün istifadə olunan əmziklərin də mənfi təsirləri mövcuddur. Uşaqlar ananın görürsən, ana südünə olan tələbatı azaldırlar. Yəni ki, əmziyə öyrəşirlər. Yedizdirilmə məqsədilə olan əmziyə öyrəşəndə bunda rahat verildiyi üçün, süd rahat gəldiyi üçün ana südündən çətinliklə bunu çıxarmaq istəmirlər. Ona görə də əmziklərin bu mənfi cəhəti də var. Bəzən analar əmziklərə mürəbbə və ya bal sürtərək uşaqlara verirlər. Həkimlər isə yalnız təbii tərkibli qida olan baldan istifadəni məsləhət görürlər. Çünki bal həzm prosesini yaxşılaşdırır, mədə-bağırsaq sisteminə müsbət təsir göstərir. Əmziklərdən istifadə qaydalarına gəlincə isə valideynlər çox diqqətli olmalı ki, gigiyena qaydalarına əməl etməli və onu hər ay yeniləməlidirlər.